Hər şeyə salam uşaqlar. Bu gün gördüyünüz kimi təkrar Brawl Stars videosu ilə qarşınızdayım. Bildiyiniz üzrə mənim 10.500 abunəlik kanalım var idi, YouTube kanalım var idi. Və o kanal çalındığı üçün artıq yeni sıfırdan başlamağı düşünürəm və gördüyünüz kimi bu gün də şeylini 30 rank eləmək fikrim var və daha doğrusu eləyəcəyik. Və bu arada yəni yeni gələnlər videoya like atıb abunə olsanız çox sevinərəm. Və bu arada kanalda 200 abunə olandan sonra çəkiliş olacaq. Elmas çəkiliş olacaq. Bu arada xəbəriniz olsun. İndidən dediyim kimi like atıb abunə olsanız çox sevinərəm və keçək videoya Shelly'nin 30 rank eləyək və sizə necə Shelly'nin 30 rank eləməyi, necə elənir, daha doğrusu yəni ən asan taktiklərini göstərəcəm. Və bu arada gördüyünüz kimi aksesuarla yıldız gücü və əşyaları seçdiyim bunlardır. Və keçək heç uzatmadan maçlara. Və uşaqlar gördüyünüz kimi maçımıza girdik və Edgar, 2 Edgar var. El Primo Shelly ilə dost ola bilərik əslində. Şirkə şeydir. O da Spike 200% mənim üstümə gələcək. Deyirəm də. Spike'ın hasarı çox güclüdür. Ona görə hər zaman qarşı yəni Spike'da məsafəmizi qoruyaq. Burada nişan alaraq vurmaq istəyirəm. Nişandan yaxşı olur. Belə otomatik vuranda heç oturmur. Yəni ancaq aksesuar oturur. Və bu arada dostlar var. Çalıya yaxınlaşanda 100% yəni çalılar yox olur. Çünki %99% çalılarda adam olur. Ona görə də hər ehtimal qarşı siz yenə də yoxlayın. Shelly Spike hardadır? Spike görmədim. Amma orada Frank var. Frank'dan əslində ulti doldura bilərik. Frank'dan hyper şarjla ulti doldura bilərik. Amma bu çox məncə çox yaxınçılıq edib. Biliyorum da. Bir ulti. Aha, Spike buradaymış. Oy, canım çox azaldı, çox azaldı. Gözlə. Frank yuxarıda olmaz ki. Çalını yoxlayaq. Aha. Çünki çaldı olsa, yəni aksesuar atıb bizi çox rahat öldürə bilərdi. Yəni ona görə də ehtimala qarşı məsafəmizi yoxlayaq. Qoruyaq əstəğfurullah. Aha, Edgar. Shelly buradadır. Shelly dostu olaraq inşallah satmaz. Məncə yəni satmaz, inanıram. Aha, yuxarıda kimsə adına çıxmadı, nə idi? Frank var desə yuxarıda səhv eləməmizə. Leon o tərəfdədir. Leon'a girişmək istəyərəm. Amma bilmirəm. Baxaq. Bu arada kanala abunə olub like atmağı unutmayın. İndən çox sağ olun həqiqətən. Mən girişəcəm ona. Nişan almaqdan çox yaxşı. Çünki oto bassam, yəni Shelly deysə, yəni Shelly öldürərdi yəni. İndi rahat güvən qazanmışam. Hə, mən yəni ona güvənirəm çünki bayaq diblə qədər girdim, yəni öldürmədisə demək olar ki yaxşıdır. Ona görə yəni güvən oluşdu aramızda. Və Edgar oradadır. Edgar əslində çox asandır. Edgar çox asandır. Bu arada dostlar, yəni səsim pis gəlsin, üzülürsən çünki xəstələnmişəm ona görə. Aha. Miko var. Edgar girişən məncə. Aha, qəşəksən Shelly. Ondan geçsin bir-birinin orada. Mən də maçı verəcəm buna çünki çox sağ olsun qorudu da yəni məni. Satmadı axıra qədər. Qəşək. Əla. Və 1000 kupa Shelly. Və 1000 kupa. Qəşək. Əla. 1000 kupa Shelly. Bu arada uşaqlar, digər hansı karakter 30 rank olmağı istəyirsə yorumlara yazsanız çox sevinərəm bu arada. Əslində dynamik kasa bilərəm, dynamik də yaxşıdır bu arada. Amma baxaq, gəl burada ustaqlar alaq. 75 kirdi, 200 güc puanı, qəşək. Əla. Və sizə savaş günlüyünü göstərim. Bax, axırda 2 kupa yemişəm burada. 998 kupa, yəni 2 kupa qalmışdı daha doğrusu. 1000 kupa olmalı amma maç getdi ona görə də. Və gördünüz ki burada satmayan dostumuz qəşək hesabı var imiş bu arada. Və burada əslində kasmaq istəyirəm. Adasız görev var. Oradan elmas alıb 39 elması alacağım. Rozanın kostümünü. Düşüb 150 elması, 39 elması bu arada. Yəni çox yaxşı bir şeydir. Bu arada aşamalıda bizim görevimiz var. Görevimizi eləyək və elmas alacağım çünki Rozan kostümü üçün sızaq bölgə. Burada Ems yaxşıdır. Emsdir, nə
Cin də yaxşıdır, amma Emiz məncə daha yaxşıdır. Ona görə yəni Emiz daha yaxşıdır. Burada nəsə seçə bilərik. Bunda da heç bir karakter max deyil. Gözləsə nəsə seçə bilərik. Məncə Cin al. Yəni biraz daha çox level daha çoxdan da ki, aha, maçdan çıxdı, təkrar girək. Aha, burada Brawl Hokey nə dalam. Bu nə xəritədir? Neysə, burada nə ala bilərik? Leon da yaxşıdır, Shell də yaxşıdır. Leon. Məncə yaxşı bir seçim elədim. Burada eşyada. Bu nədir ya? Bir düzəməlli oyun oynayın da. Ayda. Knockout. Aha, knockoutda. Mən seçdim. Ama girdi oyuna. Aha, görək. Biraz zəif adamlar gəldi. Getdik. Və bu arada mənim yəni hesabımdır. Yəni bu kupa kastığım şeylə olsun dediyim yəni hesabımdır. Ana hesab satdığım üçün yəni hesabda kasıram indi. Yəni hesabda mən Winster kasırdım. Winster kastım, o da uduzum deyə də Winster getdi. Neysə biraz maça odaqlanaq. Burada üstü çıxacaq. Max getdi, Mortis getdi və üstü qaldı. Aha, bu turda qazandıq, çox əla. Qəşəng. Çox gözəl və bir maç qalıb, bir maç sonra da onu özüm videodan sonra oynayacağım. Neyse uşaqlar, bugünkü videomuz bu qədər olsun. Ümidvaram ki video bəyənmişsinizdir. Like atıp abone olmayı unutmayın. Çok sağ olun. Sağlıkla kalın.